Gəlin görüm. Salam, bax, yataq da ordadır. Hə, orada. Keçin elə bilirdiniz. Dünənin sabahı yoxdur. Bu da gəlib arsız-arsız. Qoy görüm bunu ora. Atın görüm. At, 100 manat. At, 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 at. Cəməllə atə. Az ver da, hər ay toy günüvə gətirib pul salır. Atın mən. Hə. Neyin istəsən burada? Kravat gördü yerəm də. Ha, kravat gördün. Ay, neyin eməli? Ə, bunlar var, ə, bu var, ə, bu uzun saç hamilə olun. Ə, bu 9-cu ayında da hər ay baby shower eləyib yığıncaq eləyirsən, xəbərim var. Ə, bu busi var, ə, bunun əri. Ə, bu gedir yalanan hər ildə bir dəfə itir gəlir ki, əskərlikdən gəlmişəm. Bu var, ə, bu unusu oxuyur, ə, bu suba gedər, bunun uşağın uşağı yoxdur, hər dəfə bir dənə yanına balıcı uşaq gətirir ki, sünnət toyu da olur. Bəs bu qara bala var, bu neyin? Bunlar ər-arvad işbirliyi eləyirlər. Bu əri gedir hər ay maşının kraska alır ki, təzə maşın alınca, hər maşına minəndə bir pul alır. Bu arvadı da avqustun 5-i evlənməmişlər. Hər ay toya yığıncaq eləyir. Mən bu Xəzər oğludan o boyda gözəl kravat almışam. Kravat gördü eləmiyib. Qulub elə aşaq, burnunuzdan gəlsin. Bunlardan 5-5 atırdım ey sizin podnusunuza. Oldu müəllim, oldu. Mən yeni usta çağırırlar. Fatimə dərsdən niyə çıxardıblar səni? Mən bir dəfə demişəm ki, mən daha vermişəm babamı öldürüb dirilməkdən. Mən qiyabə eləm, nə olar? Dərsdən niyə çıxardıblar? İç liftdən səni niyə çıxardıblar? Arif müəllim çıxartdı da. Durquzdu dedi, zombi ritmini tanıyırsan? Dedim, yox. Dedi, 30-0 bal. Mən də durdum ayağa, dedim, müəllim siz Aynuşka Şirin Kan tanıyırsınız? Dedi, yox. Dedim, gördünüz hələ bir kurgu var da, mən sizin kurgudan da siz demem. O da çıxartdı dərsdən. Musiqidən niyə sinifdən çıxardıblar səni? Ay, ay, və heç nə adam mənim dedi, doğudan sonra nə gəlir? Mən də dedim, bizim sinifdəki oğlanlar deyirsinizsə, doğudan sonra nuz gəlir. Ona görə çıxartdım. Bunların hamısını başa düşdüm. Sən axı ingilisini bilirsən, xaricə gedirik bu boyda. Niyə kəsilmirsən? Hə, o gün Zəlfə müəllim mənə durquzu dedi ki, dedi, bana, do you like futbol? Yəni, futbol sevirsən. Mən də dedim, yes. Dedi, uzun dənə, dedim, yes. Fatimə, əsəbləşirəm, Fatimə. Əsəbləşirəm, yox, əsəbləşirəm. Yox, özümdən göründü ki, çox əsəbləşirsən, da.